Ən çox futbolçular arasında, bu futbol tarixində, deməli, bir çox insanlar araşdırsalar futbolla, xüsusən təbabətdə o maraqlanan insanlar, futbolçuları biraz araşdırıblarsa, Brugada sindromu deyilən bir sindrom var. Bu futbolçularda daha çox rast gəlinib. Bir futbolçunun futbol meydançasında qaçdığı yerdə yıxılıb bir daha şahid olmuş bu dəfələrdə. Bu Brugada görüntülərində. Bəli, bu Brugada sindromudur. Bu tam olaraq kalsium kanal problemləri ilə bağlı olan məsələlərdir. Kalsium mübadiləsinin tamamilə orqanizmdə pozulması ilə bağlı olan məsələdir. Həqiqətən də çox ciddi bir problemdir. Bu qəflət ürək dayanması ilə özünü göstərir. İndi bu futbol oynayan, bax dediniz məsələn mövzu maraqlıdır da, futbol oynayan insanlar indi çoxalıb özü fikir versiniz. Azərbaycanda daha çox maraqlıdır, stadionlar, hər gün yarışlar. Bu sahədə məşq eləyən, ilkin məşqə gedən, getməyən hərə bir işdə məsələn belə bir məsələ var da, qrup gedən futbol oynayaq. Bu da təhlükəlidir əslində. Yəni bunun bir yoxlamalı eləməlidir mi yoxsa nə məsləhət görürsüz? Əslində bax çox yaxşı məqamdır. Bütün inkişaf etmiş dövlətlərdə hər bir insan hər hansı bir idman növünü seçməzdən öncə həkimə müraciət edir və o həkim adətən ümumi terapevt və yaxud da ki, mütləq orada həkim kardioloqun konsultasiyası və yaxud da birbaşa həkim kardioloqa müraciət edirlər. Bəli. Bunun səbəbi iki müayinəni həyata keçirməkdir. Birinci, ürəyin ultrasəs müayinəsini. Çünki anadan gəlmə bir qüsur varmı ürəyin? Bu ürək madən çalışır, döyünür və fiziki yükə məruz qalacaq, görək o ürəkdə öncə bu ürək onu hazırdır mı? Bu yükü daşıya biləcək mi? Bəli. Birinci məsələ bu. İkinci kardioqrama. Bizim bəhs etdiyimiz cəmi ilk müayinə üsullarından olan və 35% informativliyi özündə daşıyan sadə bir elektrokardioqramada biz iki patologiyanı rahat şəkildə bu insanlara şamil edə bilərik. Məhz bu qrupdan bəhs edirəm. Biri Brugada sindromudur. Biri də Ward-Parkinson-White sindromu dediyimiz, qısaca VPV sindromu deyə keçir ortada. Onu da orada görmək mümkündür. Bu nədir? Anadan gəlmə insanda aksesuar ürəyin aparıcı sistemində yollar var. İnsanın bundan məlumatı yoxdur. Aha. Olmaya da bilər. Amma insan sadəcə məhlətə kimsə dəvət edir ki, gəlin həftənin 3 günü futbol oynayaq. Bəli. Və yaxud da ki, gəlin gedək idmanla məşğul olaq və bunlar idmana yazılırlar. Bunu kimsə yoxlamır, kimsə baxmır və günlərin birində artıq gec olmuş olur. O ürək döyüntülərindən çox ciddi fəsadlar meydana gəlir.